Sosial şəbəkələrdə Yasamal rayonu ərazisində polis tərəfindən qadına qarşı zorakılıq edilməsi ilə bağlı görüntülər yayılıb. İddialara görə Yasamal rayonu 27-ci polis bölməsinin sahə müvəkkili Qubadov Cəmal Qubadoğlu 12 fevral 2021-ci il tarixində saat 16:15 radələrində Şixəli Qurbanov 19 ünvanında yerləşən öz bərbərin bərbərxanasına daxil olaraq qeydiyyatçı xanıma maska taxmadığına görə cərimə yazmaq istəyib. Xanım etirazını bildirdikdə isə sahə müvəkkili qadına zorakı hərəkətlər tətbiq edib. Xanım 102-yə şikayət edib. Buna baxmayaraq o polis bölməsinə aparılıb və ona cərimə protokolu yazılıb.